Göygölün Xan Yaylağından xəbərimiz var. Bir neçə gündən sonra burada Yaylaq Festivalı keçiriləcək. Festival çərçivəsində at yarışı və oxatma ilə yanaşı kiçik biznes şirkətlərinin sərgisi də təşkil olunacaq. Milli Yaylaq Festivalının keçiriləcəyi ərazidə, Xan Yaylağındayıq. Festivalın başlamasına artıq sayılı günlər qalıb. Burada isə işlər demək olar ki, yekunlaşmaq üzrədir. 15 hektara yaxın ərazini əhatə edən yaylaq havası və milli koloriti ilə əsl istirahət məkanıdır. Burada müxtəlif tərəfdaş qurumların əraziləri var. İştirakçılar at yarışı, oxatma və digər idman növlərini izləməklə yanaşı, özlərini də bu idman növləri üzrə sınaya bilərlər. Festivalın qonaqlarına gəlincə... Türk dilli, türk soylu xalqlar, başqa-başqa ölkələrdə yaşayan xalqlar iştirak edəcəkdir. Əlavə olaraq Avropanın mərkəzindən, Macaristandan... Yaxşı bir heyət qonaqlarımız var orada. Macar Turan fondunun nümayəndələri var, döyüş formasında gəlib iştirak edəcəklər. Cənubi Azərbaycandan, İrandan çox sayılı qonaqlarımız var. Həm Qaşqayı qardaşlarımız, həm Təbrizdən, Ərdəbildən, Ürmiyədən, Xorasandan qonaqlarımız var. 300-ə yaxın kiçik biznes subyektlərinin iştirakı ilə Kopfest sərgi satış yarmarkası keçiriləcək. Burada sənətkarlar əl işlərini nümayiş etdirəcəklər və satış təşkil olunacaq. Ərazidə 20-yə yaxın bu cür alaçıqlar quraşdırılıb ki, bu da festivala xaricdən qatılan qonaqlar üçün nəzərdə tutulub. Bundan əlavə ölkəmizdən də festivalda iştirak edəcək iştirakçılar bu çadırlarda fasilə zamanı dincələ biləcəklər. Ərazinin dizaynı da fərqliliyi ilə diqqət çəkir. Ən məşhur yazımız bu bizim sənətkarlıq köşəmizdir. Orxan Yenisey əlifbası ilə Əskəlifba ilə türk yazılıbdır. Bundan əlavə o çadırlarımız buta formasında düzülübdür. Digər çadırımız aypara və ulduz şəkilindədir. Digər bu çayxanamız samovar və armudu stəkanlar formasındadır. Onu eləmişik ki, indi də hal-hazırda da Google Maps-dən də baxdığınız zaman bunu görə bilirik ki, yəni bir insanlar üçün maraq doğru. Milli ornamentli elementlər, şəbəkə çılçıraqlar, quzu dərisindən olan ayaqaltılar hər biri zövq oxşuyur. Festivalın keçirildiyi ərazidə quraşdırılan hər bir element türkçülüyü, milliliyi xatırladır. Gördüyünüz bu alaçıqların içərisi isə tamamilə başqa bir aləmdir. Ərazidə gecələmək istəyən vətəndaşlar müraciət edib qeydiyyat forması doldurduqdan sonra xüsusi yerlərdə ödənişsiz çadırlarını qurub qala bilərlər. Dayandığımız nöqtə festival keçirilən ərazinin ən hündür nöqtəsidir. Buradan demək olar ki, bütün ərazini müşahidə etmək olur. Burada isə festivalın əsas alaçığının qurulduğu məkandır və hazırda həmin alaçıqda son tamamlama işləri gedir. İyulun 5-də başlayan festival ayın 7-sində yekunlaşacaq. Ancaq ərazi olduğu kimi qalacaq və festivaldan sonraki tarixlərdə də könlü yaylaq istəyən bura üz tuta bilər. Yeri gəlmişkən, ərazinin etnoqəsəbə kimi turizm həvəskarlarının hər mövsüm üz tuta biləcəkləri bir məkana çevrilməsi nəzərdə tutulur. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Göygöl.